İsrail nüvə proqramını məhv etmək istəyi ilə İrana hücum etsə, üzərlərinə 80 min raket buraxılacaq. Bu təhdid edici bəyanatla İran general-mayoru Yahya Rahim Səfəvi çıxış edib. Siyonistlər və Amerika Birləşmiş Ştatları İranın və Hizbullahın gücünü yaxşı tanıyırlar. Onlar bilirlər ki, 80 min raket Təl-Əviv və Hayfa şəhərlərinə düşməyə hazırdır. İran qüdrətli dövlətdir. Hücuma məruz qaldığı təqdirdə İran dağıdıcı cavab verəcək, deyə Rahim Səfəvi bildirib. İran generalının belə danışmasına səbəb İsrail Müdafiə Naziri Moşe Yalonun sözləri olub. Yalon demişdi ki, İsrail müdafiə olunmaq üçün İrana qarşı bəzi addımlar ata bilər. İlk növbədə o, Amerika Birləşmiş Ştatlarının Xirasima və Nagasaki hücumunu nümunə göstərmişdi.